Azadlığı istəmirəm zərrə zərrə qram qram əlimdəki zəncirləri qram gərək qram qram azadlığı istəmirəm bir həb kimi dərman kimi istəyirəm günəş kimi səma kimi cahan kimi İç tutul qutdu Ümumiyyətlə elə bir adlar eşitmişsiniz Turgut Özal ha Kim olur? Bilməm adı eşitmişəm Bilmirəm tanımıram Turgut Özal Türkiyənin prezidenti olur Turgut Qəmbəri belə də eşitməmişəm də daha Turgut Özal tanımıram Turgut Qəmbər Nidan İdarə Heyətinin üzvü, məsələn, mən oğlu kimi tanıyıram belə. Türkiyənin prezidenti. Ya, Turgut Qəmbər. Tanımıram. Turgut Qəmbər tanımıram, Turgut Qəmbəri tanımıram, ona görə deyəmirəm cavabı. Demək olar ki, əlaqə yoxdur. Hər ikisi xalqın yolunda mübarizə aparan, vətənin azadlığı uğrunda mübarizə aparan və Azərbaycan bu rejimdən qurtulması uğrunda mübarizə aparan şəxslərdir. Oxşuyur bir-birinə, oxşuyurlar. Ya, Turgut Qəmbər kimdir, Turgut Qəmbər kimdir? Oxşuyur da, adlar oxşuyur. Bir nəsə sahibi idi, ya nəyisi bilməm. Bizim cümrə ölkənimizdə. Turgut Qəmbər Türkiyənin baş naziri olmuş. İkinci Turgut Qəmbər? Turgut Qəmbər Nida Vətəndaş Hərəkatının idarə heyətinin üzvü. Valla bilməyim. Məncə əlaqə yoxdur. Turgut Qəmbər kim olur? Turgut Qəmbər Türkiyənin prezidenti olub. Turgut Qəmbər də məncə gənc arasında tanınmış bir insandır. Mən tanıyıram belə, bizdən tanıyıram. Hansı amma valla bilmirəm. Həbəm olur. Adlar arasında bir fərq əlbəttə ki var. Dünən həbs olunan gənclərdən biridir Turgut Qəmbər. Yəni ki, Allah azadlıq versin. Onların etirazı çox böyük bir şey idi. Biz çox gənclər olaraq onlara dəstək olmalıydıq. Amma təəssüf ki, bəzilərimiz qoşuldu aksiyaya. Biz gəldik, amma heç kimi görmədik. Bu qərənfirlər onların eləmək istədiyi şey böyük şey idi. Türkiyənin prezidenti idi keçmiş. Turgut Özal Türkiyənin, hər ikisi demək Türkiyənin bağlı olan bir şeydi. Niyə mənə onu sorsan ki? İlk əlaqə oldu ki, adaşdılar. Başqa əlaqə görməm, çünki fərqli-fərqli insandılar. Biri prezident olub, biri də Azərbaycanda fəal gənclərdən biridir. Bir dəfə salam. Salam. Turgut Özal və Turgut Qəmbər adları arasında nə kimi əlaqə var? O baxır insana, baxır həyatda nə insanı çəkir. Bizi yaradan Allah. O insan ki, Allaha inanırsa, onun üçün həyatda hər bir şey yaxşı insanlara, pis insanları qoya qırağa. O ki, hansı ki, insan var ki, öz həyatında məsələ çalışır, işləyir, nə biləyim, hər bir şeydə, hər bir şeydə. Uçurum bir qaya çıxar getdiyimiz axında Yadımdan çıxıb, amma deyəsən nazirdir deyəsən, Milli Məclisdə yəni Əbülfət Qarayev səhvləmirəmsə idman naziri idi, işləmişdi O birisi kim idi? Əbülfət Qurbanov Onu bilmirəm Qabıcan əvvəlki prezidenti Eşitmişəm, amma belə tam yox Mədəniyyət naziri biri, AXCP Gənclər Komitəsinin sədri Heç birini Qarayev Əbülfət Qarayev Mədəniyyət və Turizm Naziri Tanrı Ex-prezident Azərbaycan keçmiş prezidenti Что-то связано с военными действиями Tanıyıram Əbülfəz Qarayev Mədəniyyət və Turizm Nazirimizdə Əbülfəz Qurbanov da AXCP Gənclər Komitəsinin sədridir Bunlar da oxşar ki Hamı bunlar da oxşar Əbülfəz Qarayev əvvəllər Milli Məclisə nazir olub Qarayevi tanıyıram amma Kimdir Qarayev? Mən şairdir kim bilmirəm Belə Əbülfəz Qarayev Tanıyıram Mədəniyyət Nazir. Bir mədəniyyət turizm naziridir, Əbülfəz Qarayev adında bir şəxs. Bu şəxs yəni, demək olar ki, mədəniyyətdən heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, bu şəxsin Əbülfəz Qurbanlı ilə eyniləşdirmək gülməli bir şeydir. Əbülfəz Qurbanlı yadıma gəldi, amma tam bilmiyorum. Əbülfəz Qarayev Milli Məclisdə nazir olub. Əbülfəz Qarayev tanıyıram, nazirimizdir. Əbülfəz Qurbanlı. Əbülfəz Qurbanlı tanımıram. Əbülfəz Qurbanı AXCP-nin orada bilməm, orada işçidir deyəsən Mavin də sədridir. İkisinin də siyasətlə əlaqəsi var. Biri sadəcə nazirdir, biri müxalifətdə olan gənclərdən biri. Bizim ikimiz də qatıldılar zəhər bizə hər qaranlıq gecədən sonra. Əbülfəz Qarayev və Əbülfəz Qurbanlı adlı şəxsləri tanıyırsınız. Əbülfəz mən ancaq
Kur'an-ı Kerimçi içtafta okumuşam. Var böyle bir şahs. Yani şey, kimdi o? O öyle bir Allah benzi. Onun hakkında biraz daha onu o öyle bir şey yaxşı insandı. Hem de şey çok insanlara, yaxşı insanlara çok el tuttu. Hem de şey o pis insanları mərf edirdi. Öz hayatından, öz ne bileyim rüyal başka insanlara zarar vermeye. İnsan var ki azıcık insana zarar verir ki onun hayatında bir möcüzədir. Ama insan var ki mesela şimdi Abülfaz ne kadar ki Abülfaz öyle dedi ki onun hayatında ve şahsiyet insanlara, harici vatandaşlara gelenlere, onlara yol göstermeyi, sonra ne bileyim her şeyde her şey edildi. Hərəsinin öz yeri var. Məncə daha önəmli olan şəxs İlkin Həsəndidir. Çünki o Azad Gənclik Təşkilatının yaradıcısıdır və başçısıdır. İlkin Rüstəmzadə. İlkin Həsəndi. İlkin Rüstəmzadə olar. Kimdir o? Şair oldu da yəni. İlkin Həsəndi, heç biri. Mənim üçün əlbəttə ki İlkin Rüstəmzadədir. İlkin Həsəndi də önəmli biridir, amma İlkin Rüstəmzadə artıq həyatını xalq üçün mübarizəyə sərf edib də başqa işlərlə uğraşmır bu adam. Hər şeyi nəzərə alıbdır. Yəni son ana kimi mübarizə aparacağına inanıram. İlkin Həsən. İlkin Rüstəmzadə. Eyni zəyiq. Heç bir. İlkin Rüstəmzadə fərd olaraq deməzdim. Yəni o tip düşünən gənclər belə deyək. İlkin Rüstəmzadəni tanımıram. İlkin Həsəni aparıcı da bilmirəm daha önəmli. İlkin Həsən olar yəqin. İlkin Həsəni. Sizcə kimdir o? İlkin Həsən. Yəni ki, İlkin Rüstəmzadə. Həsənli olar da. Kimdir Həsənli? Məncə müğənni olar. Müğənni. Yox, eşitməmişim. İlkin Həsənli bir jurnalist kimi hələ xalqa fayda verən məncə heç bir fəaliyyət olmuyub. O biri gənci də məncə dəyərləndirmək hələ tezdir. Yəni xalqın qarşısında dəyərləndirmək hələ tezdir. Sizcə bizim üçün daha önəmli olan şəxs İlkin Həsənidir yoxsa İlkin Rüstəmzadə? Şəxs. Şəxs. Nə görə şəxs? Çünki insan öz şəxsiyyəti ilə tanınırlar. Əgər insanda öz şəxsiyyəti, mənliyi biraz sizə nə deyim mən? Biraz mənliyi, biraz inancılığı varsa insana o insan üçün hər şey bir dəyərlidir. Riyad aşlar gələcək.